ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmişdir. Allah bütün şəhidlərimizə rəhmət edir. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbəd olduğu kimi Beyləqan rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyevə Rübabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnform Xəbər TV kanalının rəhbəri Azər Xudayaroğlu Çazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrini, Qarabağ qazilərini, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Beyləqan rayon Qəhrəmanlı qəsəbəsində olan şəhidimiz Məmmədov Emin vətən oğludur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Heç bir dünyada görsənməyən 44 gün ərzində müharibə, yəni heç bir dünyada görsənilməmişdir belə. Ali Başkomandanımızın Allah canını sağ eləsin. Onun siyasəti nəticəsində qəhrəman əskərlərimiz, igid əskərlərimiz, yəni bu erməni terrorçularından, erməni işğalçılarından Qarabağımızı, torpaqlarımızı işğalçılardan azad etdilər. Bizlər hər zaman şəhidlərimizlə, İgid qəhrəman oğullarımızla fəxr etmişik və bu gündə fəxr edirik. Çünki onlar hər biri şəhid olaraq Azərbaycan torpaqlarını qəhrəmancasına döyüşür, azad edir və şəhid olurlar. Şəhadətləri mübarək olsun. Və mən istəyərdim ki, sözü verək şəhidimizin atasına. Buyurun, siz də istəyərdi ki, bu şəhidimiz haqqında danışasınız. Buyurun. Emin Məmmədov vətən oğlu 26 döyüşlərə qatılmışdı. 27 günü şəhid olmuşdu. Bir neçə post almaq şərti ilə axırıncı böyük təpəni də alanda sağ tərəfdən düşmən sinapir tərəfindən vurulmuşdu. Onun böyük dostlar danışdığı söhbətə görə böyük sayət olub, qəhrəmanlığı olub, uşaqlara çoxlu köməli edib, neçə yaralı şəhidimizə əl tutub, kömək edib, güldü sayətləri olub görürüz vaxtlarında. Özü xüsusi təyinatlı olub, Türkiyədə təhsil alıbdır, Bakıda saxta təhsil alıbdır, 7 ildir
xidmət edir vətənə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah prezidentimizə canını sağ eləsin. Şəhid ailələrinə yaxşı qayğı göstərir, hörmət göstərir. Yerli icra orqanları da çox köməkli edirlər, hörmət edirlər. Allah hamısının canını sağ eləsin. Oğlum çox qəhrəmanlıq eləyib. Yaxşı döyüşübdür. Ona görə də hükümət tərəfindən, Müdafiə Naziri tərəfindən 3 dənə də medal verilibdi. Hələ medallar paylanmayıbdı, paylanacaq. Allah cəmi şəhidlərə rəhmət eləsin, yerləri nurlandı olsun. Nə deyək bu qədər? Çox sağ olun, təşəkkür edirik. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Cəmi şəhidlərin ruhları qarşısında baş əyirik. Allah qazilərimizə şəfa, can sağlığı versin. Çox sağ olun, təşəkkür edirik. İstəyərdik ki, demək, şəhidimiz Xəyalın atası Salih bəy buradadır. Siz də biraz Emin haqqında danışardınız, zəhmət olmasa. Çox sağ olun, əziz olasınız. Emin haqqında danışmadan qurtarmaz. Gördüyünüz şəkillərdən də bəllidir ki, Emin çox iyi oğlan olub. Bizlə qap bir qonşuyuq. Emin öz balam, Xəyalın bir tayidi oydu. İkisi də şəhid oldular. Allah ikisinə rəhmət eləsin. Bütün şəhidlərə rəhmət eləsin. Bizim məhəllədə şəhidlər çoxdur. Hamısı da layiqli, öz sözünü demiş uşaqlardır. Onlara qurban olun. Vətən yolunda, vətən ağır gündə, dar gündə, bəli, cavanlar qolunu çirmədi, öz sinələrini verdi erməni gülləsinin qabağına. Bundan fəxr eləyirəm. Fəxr eləyirəm. Emin də ki, valla, bəyək dediyim tək ki, şəkillərindən bəllidir ki, bu Emin kim olub, nəcədir. Çox cəsur olan olub, çox mədəni, tərbiyəli, çox qanacaqlı, Emin bir uşağı idi. Heç kəsin bir sözünü kirləməzdi. Uşaq da ki, biz də buyururduq, onun uşaq da ki, o da öz ailələr də buyururdu. Çox dedikən, Allah haqqı bir dəfə çönüb, nədir sözün, nə bilim, kiməsə bir xətirə dəyəsiz söz dəyən oğlan deyildi. Bir Evin uşağı idi. Bax, bu məhlədə bu uşaqlar hamısı bizim bir əzizimiz idi. Elə bilək ki, o da seçilmirdi ki, vətən nə oldu, Salih nə oldu. Bax, belə uşaq, bizim uşaqlar hamısı belə olurlar. İndi qismətləri buydu. Mən onu da bilərəm ki, Allah atasına, anasına səbir versin. Bütün şəhidlərin hamısı atasına, anasının əllərindən öpürəm yenə. Onlara Allah səbir versin. Prezidentimizə təşəkkürümü bildirirəm ki, torpağımızı aldı. Mehriban xanıma minnətdarımı bildirirəm. Bütün bəli, cəmaat, elimiz, obamız hamısı bir oldu, xalqımız bir oldu, qalxdı ayağa ermənidən torpaqlarımızı aldı. Bizim uşaqlar da onlarla bərabər qalxdı, sözlərini dedilər. Şəhidliyi olan şəhid zirvəsinə ucaldı, qazili olan qazi zirvəsinə ucaldı. Bəli, mən bu dövlətdən, bu millətdən çox razıyam. Sizlər də sağ olun, Allah kömək olsun, ömür versin, işiniz uğurlu olsun. Sağ olun, minnətdaram. Sağ olun, təşəkkür edirik. Bəli, mən yenə də qeyd eləyirəm ki, hər bir şəhidimizin evində, hər bir şəhid atası, hər bir şəhid anasının danışığında birinci o olur ki, vətən sağ olsun. Bu gözəl, böyük bir fəxr olunası bir sözdür ki, vətəni demək, bizlər, xalqımız, igidlərimiz nə qədər çox seviriksə, belə şəhid olsaq da vətən sağ olsun deyirik. Çox sağ olun, təşəkkür edirik sizə. Allah sizlərə səbir versin. Sağ olun. Təşəkkürümü bildirirəm. Allah ömür versin, səbir versin elimizə, obamıza. Bu günlər, acılı günlər keçib gedər yəqin ki. Yaxşı günlər gələcəkdir. Torpaqlarımız azad olunubdur. Minadan təmizlənəcəkdir. Bu əsarətdən qurtardı torpağımız. Biz də bir narahatçılığımız qurtardı ki, yəni torpağımız erməni işğalçılıqdan qurtardı. Allah bu şəhidlərimizə rəhmət eləsin. Onların hamısına mən qurban olum. Onlara dəyin, güllə mağa dəyin tək. Sağ Allah sizə can sağlığı versin, səbir versin, sağ olun. Bizlər də sizlərlə fəxr edirik. Həqiqətən fəxr edirik sizlərlə ki, bəli, belə şəhid ataları özünüz eşitdiniz, necə deyirlər. Fəxr edirik sizlərlə. Vətən sağ olsun. Bəli, bəli. Minnətdarıq. Sağ olun. Səbinə xanım, biz istəyərdik ki, şəhidimizin anasısınız. Biraz şəhidimiz haqqında danışasınız. Buyurun. Balam haqqında danışmaq mənə çətindir.
balamın arzuları var idi. Yani həmin müharibə qutarıb, həmin o sözləri qulağımda cingillir ki, yani Emin gələrdi, arzularını həyata keçirərdi. Ancaq torpaqları almaq onun öz arzusuydu. Can atırdı ki, müharibə qutarsan, hər bir şey yaxşı olacaq da. Deyə gülə 26 gün evdən çıxdı, gəldi bütün nə lazımdı müharibəyə aid, əşyalarını yığdı bizə demədən. Bizə demədən yoldaşı ilə, iş yoldaşı ilə getdilər müharibəyə, bizə demədilər. Telefonlarını söndürdü səhər 27-ci günü. Müharibənin başlamağını bildik. Yəni, narahat olmağa başladıq ki, Eminin işi çətin idi. Xüsusi təyinatlı idi, ancaq öndə gedən idi. İlk gün ortaya kimin istəsək də məlumat ala bilmədik cəbhədən. Axşam çağıydı, elə kənd soveti zadı bizə xəbər verdi ki, bəs Emin yaralanıbdır. Hə, Emin yaralanmışdı, dedilər, papalini aparıblar. Bizi allatdılar da, ürəkləri gəlmədi ki, bizə deyələr. Elə axşama kimin elə gözlədi, axşamı da elə səhərə kimin, dedi, səhər atılar, gedərik papalini dalacaq. Tezdən Eminin şəhidi xəbəri bizim üstümüzə gəldi. Bizə ana üçün məha çətindir. Bala itirmək məha çətindir. Yəni, Eminin öz arzusuydu, torpaqlar alınsın. Toy ne edəcəkdik? İstədiyi var idi. Dedim, ama torpaqlar alınsın, ondan sonra həyətdə toy edəcəm. Özünə nişan paltarı dalmışdı. Dedi, 3 günə, 4 günə qutaracaq. Yəni, Hasançırıqla torpaqlarımızdan çıxacaqlar. O qədər vətənpərvər oğlu idi ki, Emin canla, başla, snayperçi idi. O, ön cəbhədə hücuma keçəndə 3 post almışdılar, bir ermənin bir bölüyünü almışdılar. Komandir deyib ki, Emin, sən snayperçisən də, snayperinlə otur, 200 metr arxada otur, snayperinlə də döyüş. O deyib ki, yox, yoldaş komandir, mən, yəni siz məndən qabaq əyaq basasız alınan torpaqlara, snayperini qoyub.
qarşısında baş əyirik. Allah sizlərə səbir versin, şəhidlərimizin ruhu şad olsun, qazilərimizin canı sağ olsun, Allahdan şəfa dilərik onlara. Bizimlə birlikdə İnform Xəbər TV kanalının foto müxbiri Füzuli Cənnətəliyev Telman Ağludur. Çox sağ olun, təşəkkür edirik.